Tüs tüs tüs. Sosyal mesafe saklanmışlar. Sosyal mesafe. Yalarak ol. Beş beş kaç beş. Sanitar kaydaları diye. 10 nefer sanitar kaydaları. Gəl. Milli Şura Məmməd Əmin Rəsulzadənin abidəsini ziyarətinə gəlib. Cəmi 10 nəfər. Əvvəlcədən danışıldığı kimi, yəni razılığa gəlmişdik, 10 nəfər gəlinsin və 10 nəfərində cəmi 7 nəfər buraxıldı. Hər kəsi Milli İstiqlal Cumhuriyyət Bayramı münasibəti ilə təbrik edirəm. Bu gün azərbaycanlıların yaratdığı ən böyük bayramı qeyd edirik. Cumhuriyyət günü məhz bizə məxsus olan ən önəmli bayramdır. Bizim ən qürurlu günümüzdür və bu gün biz Məhəmməd Əmin Rəsulzadə başda olmaqla bütün qurucu babalarımızı rəhmətlə anırıq. Onlara minnətdarlıq borcumuz var. Onlar həddindən artıq çətin bir zamanda Çar İmperiyasının əsarətindən bizim vətənimizi xilas ediblər. Əvvəlcə Azərbaycan muxtariyyəti ideyasını, sonra Azərbaycan müstəqilliyi ideyasını küləbləşdirərək xalqın gücü ilə o zamanki ağır şərtlərdə, dünya müharibəsi şəraitində, kasıblıq, təhsilsizlik şəraitində yoxdan var edərək Azərbaycan dövlətini qurublar və bizə bu qüruru yaşadıblar. Biz şadıq ki, tariximizdə belə bir gün var. Cumhuriyyət elə bir bayramdır ki, indiyə qədər olduğu kimi bundan sonra da əbədiyyən bizim başımızı uca eləyəcək. Bu rəhmətlik qurucu babalarımız bizə elə bir miras qoyublar ki, hər zaman dünyanın hər yerində başımız uca olur. Nə qədər çətinliklər yaşasaq da, hər zaman düşünürük ki, bizim belə bir dövlətimiz var, bizim belə bir cümhuriyyətimiz var və bu cümhuriyyət təkcə bizim qürurlu keçmişimiz deyil, həm də gedəcəyimiz yoldur. Allahın köməkliyi ilə mütləq biz yenidən Azərbaycanda cümhuriyyəti bərqərar eləyəcəyik, cümhuriyyət dəyərlərini təzədən bu ölkədə hakim eləyəcəyik və ona görə də heç kimin şübhəsi olmasın ki, indiki müvəqqəti çətinliklər gəlib keçəcək və biz cümhuriyyət dəyərlərini yenidən hakim edəcəyik. İndi isə bu qısa tədbirimizi Böyük Rəsulzadənin çox sevdiyi misralarla başa vururam. Sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bayramınız mübarək olsun. Sosial məsafa gözlənilmir, insanlar çox şəkildə səyahət edirlər. Amma ziyarətlərdə bu cür bir format təyin ediblər. Bu münasibətiniz nədir? Ayrı seçkili saymırsınız? Əlbəttə, dünyanın biz vaxtında Rəsulzadəyə biz münasibəti görmüşük ki, Rəsulzadəyə hər zaman özəy münasibət olur. Elə bu günlərdə sizin xəbəriniz oldu ki, Rəsulzadənin portretini qaldıran bir cavan oğlan hətta həbs olunur. Salam edir. Salam edir. Xaric olunur maskalardan istifadə olunur və sosial məsafəni qorunur. Hə, göz yerində məsafə. Maskalardan istifadə edin. Bəli, məsafə. Çox xoş gəlir. Aram məsafəni gözləyir. Sanitar qaydaları riayət edin. Hə, görürsünüz bizim necə səhhətimizdən. Bu yaxınlarda siz məndən yaxşı bilirsiniz. Mən sizdən geç xəbər tutdum. Çox sevimli rəssamımız Pərin Miniatürün hətta
onun portretini yaratmasına belə mani olmuşdular. Onun portretini kaldıran kendisi mince çevirdi, həbs eləmişdilər. Rəsulzadə məhbusu da var. Ona görə bunun hamısı gözlənilendi, amma müvəqqətidir. Rəsulzadə hansı haqsızlıqları görmüyor. Sovet İmperiyası onu unuttura bilmiyor. Sovet İmperiyası. Ondan sonraki bütün deməli 100 il ərzində ona qarşı olan bütün bu baskılar heç bir effekt vermiyorlar. Və bundan sonra da ona qarşı hansı şəhər, göktürk, kəndir olacaqsa onların heç biri effekt verməyəcək. Sağ olun, görürsünüz ki, nə qədər narahatdırlar. Ona görə də biz elə söhbətimizi də yekunlaşdıraq. Bayramımız mübarək olsun. Digər partiyalar bunlar tətbiq olunmadı, yəni bu cür baskı. Bilirsiniz ki, bizə xüsusidir münasibət. Bizə xüsusidir Həmin vəziyyət qalır, telefonlar söndürülüb, təzə gələn telefonları da söndürüblər, modemlərin heç biri işləmir, təzə nömrə alan kimi onu da keçirdirlər. Plakada da olmasa ara məsafəsini qoruyur. Jurnalistlər sizə də aid. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun dostlar. Sağ olun. Nəzəhanə ilə gələcəm.